Yerli vətəndaş cəmiyyəti fəallarının başladığı Azad Musiqi, Azad Olmayan Ölkədə kampaniyası tək Azərbaycanda deyil, onun hüdudlarından kənarda da dəstək tapır. Kampaniyanın məqsədi Eurovision 2012 mahnı müsabiqəsi ərəfəsində vətəndaş cəmiyyəti fəallarının diqqətini Azərbaycanda insan hüquqları ilə bağlı problemlərə yönəltməkdir. Bu barədə kampaniya təşəbbüskarları reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunda keçirilən bugünkü mətbuat konferansında məlumat veriblər. Siyasi azadlıqları müdafiə Alyansının koordinatoru Anar Məmmədli bildirib ki, Sərhədsiz Reportyorlar Beynəlxalq Jurnalistlərin Müdafiə Təşkilatı kampaniyanı dəstəkləyib. Təşkilatçılar Fransa prezidenti Nicolas Sarkoziyə oktyabrın əvvəllərində Bakıya səfəri zamanı Azərbaycanda insan hüquqları ilə bağlı məsələlərə diqqət ayırmaq xahişi ilə müraciət etmək niyyətindədir. Çexiya, Polşa, Niderland, Fransa, Norveç, Almaniyadakı demokratik qurumlar Azərbaycanlı həmkarlarının təşəbbüsünə maraq göstərirlər. Kampaniya çərçivəsində son vaxtlar hakimiyyətin təzyiqi ilə üzləşən vəkillərin hüquqları da müdafiə olunacaq. İnsan Hüquqları Klubunun koordinatoru Rəsul Cəfərov deyib ki, yaxın günlərdə insan hüquqlarına aid xüsusi sayt, habelə videoçarx hazır olacaq. İnsan hüquqlarının müdafiəsi məqsədi ilə imza toplama aksiyası keçiriləcək. Kampaniya təşəbbüskarları ictimai televiziyanın informasiya sorğularına cavab verməkdən imtinaya görə məhkəməyə verdiklərini deyiblər. Deməli, 26-sı saat 4-də Yasamal rayon məhkəməsində bizim ictimai televiziyaya qarşı işə baxılacaq. Biz Azərbaycanda arası təxminən 10-a yaxın təşkilat İTV-dən mart-aprel aylarında və ondan sonraki dövrdə baş verən hadisələrin işıqlandırılması üçün efir vaxtı istəmişik. İndi Ülvi bəy də həmin müraciətə imza atanlardan biri idi. Təəssüflər olsun ki, bizim 2 müraciətimizə ümumiyyətlə cavab verilmədiyinə görə biz ictimai televiziya tərəfindən müraciətin cavablandırılmaması iddiası ilə Yasamal rayon məhkəməsinə müraciət etmişik. İddia üzrə iclas sentyabrın 26-sında Yasamal rayon məhkəməsində keçiriləcək. Vətəndaş cəmiyyəti fəalları hesab edirlər ki, vətəndaşların siyasi motivlərlə təqib olunması, toplaşmaq azadlığının məhdudlaşdırılması və etiraz aksiyaları iştirakçılarının həbsi şəraitində Azərbaycanın Avropa ailəsində qalması sual altındadır. Azad Musiqi, Azad Olmayan Ölkədə kampaniyasının təşəbbüskarları Sülh və Demokratiya İnstitutu, Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu, İnsan Hüquqları Klubu və Siyasi Azadlıqların Müdafiə Alyansıdır. Sonradan Nida Vətəndaş Hərəkatı, Azad Gənclik Təşkilatı, Demokratik Jurnalistika Məktəbi də kampaniyaya qoşulub.